Damat öldüler. Öldüler damat. Cumunda, cumu koynunda. Çek. Öldüler damat. Vurun. Öldüler damat. Çekin, korkmayın, çekin. Tütün koymuyorsun da kablıyorsun ağzına. İki tane polis ne eleyecek ki? İki tane polis diyor ne eleyecek? Bir cumun da. Çekilin, ne çekin böyle? Çek sana prezident, sana İlham Əliyev. Bak beləsi var aynı bu gündə. Çekin beni, ne çekin? Kimdə telefon var? Benim başıya. Benim başıya. Yığışın hamısı polislər. Hey, ver. Polislər cəmaatı qırır. Cənab prezident, polislər öldürür adam. Ay cənab prezident, xahiş edirəm sizdən. Kəsin beni, nə çəkin? Kəsin beni başa, qoy bilsinlər. Nə zülüm eləyirlər bir də? Haqqınızı tapdanınlar. Sivatın yox. Qoy beni məsətə. Baksın da hemen eğilmeyecek ki. Çek gülen kardeş. Cənab İlham Əliyev, bizim rayon, Beləsvar rayonu bu gündədir. Siz söz deyirsiniz, xahiş edirəm. Bunu yerinə yetirən yoxdur, cənab prezident.